Emine mi kendine Şale, Hatice, Almaz, Nezrin, Lema, Zeynep, Leyla, Rüya, Solmaz, Arzu, Ayna, Sabine, Gülsüm, de Murat. Tam burada. İşte böyle bakmışım. Demek şu anda bizim geçen dersimiz neydi? Demek hesaplama vasitelerini, inşa nakliyeleri ve elektron hesaplama maşınlarının yaranması ve onların nesilleri. Düzdü mü? Evet. Demek yaşı kim diyer? Kim bu sualına cevap verer? Ümumiyyətlə hesaplama maşınlarının ve inkişaf mərhələləri neçə dövrə bölünür? Buyur sənə. Hesablama maşınlarının inkişaf dövrü 4 mərhələyə bölünür. Birincisi əl işləyən maşınlar, ikincisi mexanikə maşınlar, üçüncüsü elektron mexanikə maşınlar, dördüncüsü isə elektron maşınlar. Ha, dördüncüsü elektron maşınlardır. Yaxşı, əl ilə işləyən ilk hesablayıcı qurğu nə var ki, kimlər tərəfindən yaradılmışdır? Kim deyər? Buyurun, Şahin, sən deyin. İlk əllə işləyən hesab vasitəsi eramızdan əvvəl 5-4 əsrdə yaranıb, abad adlanır. Abad sayı hesablamalar üzrədir. İlkin yunanlar tərəfindən tərtib olunmuşdur. Bəli. Artıq sadə hesablamalar aparaq bilirdi. Yaxşı, bəs mexaniki, ilk mexaniki hesablayıcı maşın kim tərəfindən və neçənci ildə yaradılmışdır? Kim deyər? Mən. Buyur. İlk mexaniki hesab kurucu 1643-cü ildə Blaise Pascal tərəfindən yaradılıb və onun şərəfinə Pascal ilə adlandırdı. Pascal ancaq onun qədər toplayarsa mexaniki maşın idi. Eləş. Baş, bundan başqa, yəni Pascalindən başqa da mexaniki, yəni avtomatik özü hesablayan hesablayıcı qurğu yaradılmışdır. Leibniz tərəfindən yaradılmışdır. Çünki Alman alimi Wilhelm Leibniz tərəfindən yaradılmışdır. Leibniz qurğusu haqqında kim danışar? O Leibniz qurğusu hansı hesablayıcı, yəni riyazi əmrləri yerinə yetirə bilirdi? Buyur. 1673-cü ildə Alman alimi Wilhelm Leibniz özünün mexaniki hesab qurğusunu yaradı. Bu qurğu Leibniz qurğusu adlanırdı. Bu qurğu 4 riyazi əməli icra edə bilir. Toplama, çıxma, vurma və bölmə əməllərini icra edir. Əyyəş. Bəs uşaqlar, ilk dəfə proqramla işləyən hesablayıcı qurğu layihəsi neçənci ildə və kim tərəfindən hazırlanmışdır? Buyur, Röya. 1830-cu ildə ingilis riyaziyyatçı Charles Babbage və bu universitetin professoru idi. Charles Babbage ilk dəfə göstərdikləri layihəsində bir proqramın onun yaddaş qurğusunu saxlamaq üçün, maşınların hesabı yaddaş qurğusunu saxlamaq üçün onun həm yaddaş qurğusu, həm hesab qurğusu informasiya idarə etməsi, informasiya daxil etməsi və bu nəticəni çap etmək üçün də giriş və çıxış qurğuları yaratması mümkün idi. Və buna görə də, və bu adı idi, buna bağlı idi ki, burada maşınlara ilk müasir maşınlara daha bağlı idi. Buna görə də bunun adı Charles Babbage-in adı ilə bağlı idi. Yaxşı, artıq 1946-cı ildən itibarən uşaqlar, artıq elektron hesablama maşınları dövrü başlayır, düzdür mü? Elektron hesablama maşınları dövrü, deməli, John von Neumann-ın başçılığı ilə, yəni ENIAC-ın yaradılması ilə başlayır, düzdür? İlk universal kompüter ENIAC olur. ENIAC barəsində kim danışar? Buyur, Rübəyə danış. Tarixdə yaranan ilk kompüter ENIAC olmuşdur. ENIAC 1946-cı ildə Amerika Birləşmiş Ştatlarında yaradılmışdır. Ağırlığı 28 ton idi. 167 metr ərazini əhatə edirdi. Hazırlamasında təxminən 18 min lampadan istifadə olmuşdur və yaradıcısı John von Neumann-dır. John von Neumann-dır, bəli, təyirəmiş. Hər şey dedik ki, 1946-cı ildə elektron hesablama maşınlarının demək, mərhələsi başlayır. Ümumiyyətlə, elektron hesablama maşınları və inkişaf tarixi nəsillərə bölünür. Düzdür, uşaqlar. Demək, elektron hesablama maşınlarının 5 nəsil var. Birinci nəsil elektron hesablama maşınları barədə kim danışar? Onun element bazası, onun parametrləri barədə. Buyur, Xatirə, sən danış. Birinci nəsil elmlərin istehsalı ENIAC-la başlayır. 1946-cı ildə ENIAC-la başlayır. Bu nəsil elm elektron bazası lampalar idi.
Bu eylem böyle kötüye ve aşağı insanlama tezgahına malik idi. Bir saniyede mülemmine tecrübe edebilirdi. İkinci nesil eylem her şey sağlığı ise biyot yarım getirdiler, transistör idi. İkinci nesilden itibaren metinlikli informasyalar izara bulundu ve burada algoritmilerde istifade edilmeye başlandı. Əməli yaddaş ve insanlama tezgah kullandı. Aha, eylem. Yaxşı, bəs üçüncü nəsil elektron hesablama maşınlarının element bazası nə idi və üçüncü nəsildə bir etibarən elektron hesablama maşınlarında hansı dəyişikliklər oldu? Təhəmlərin element bazası inteqrallardan ibarət idi. Bu nəsildə etibarən təhəmlərin əməli yaddaşı da çoxaldı. Hesablama məhsuldarlığı isə saniyədə 10 milyona çatmışdı. Üçüncü nesil kompüterlərində eyni anda bir neçə proqramdan istifadə mümkün oldu. Əməliyyat sistemində istifadə reallaşdı və metal disklərdə xarici yaddaş kimi istifadə olundu. Eyləş. Bəs dördüncü nesil elektron hesablama maşınlarının element bazası nə idi və dördüncü nesildə hansı dəyişikliklər oldu? Buyursa dönün. İstanbul'un 1980'lerden başlayarak integral sistemleri büyük ve çok büyük olmakla integral sistemlerinden ibaret edildi. Dördüncü nesilden başlayarak komputerlerin dağıtma bulusu bir anda plat özelliğine ulaşmaya başlamıştı. Ve komputerin keyfiyetliğini 60 ölçüsü ve ölçüsü ve ölçüsü bir yaz almış. Ve kabarın ölçülerin belli kiçilmişti. Beşinci nesil artık günümüz kompüterlerdir, müasir kompüterler ve geleceğin kompüterler ise geleceğe istihdam olunan kompüterler artık beşinci nesil kompüterlere aittir. Yaşı kabarit ölçülerine göre ve fonksiyonel imkanlarına göre elektron hesaplama maşınları necə gruplaşdırılır? Buyur Saran. Fonksiyonel imkanlarına ve kabarit ölçülerine göre 5 grupa bölünür. Süper, büyük, orta, küçük, mikro ehimler. Mikro ve küçük ehimler. Eyleş. Yaşı uşaqlar, siz demeyi hesablama maşınlarının inşaat tədbirlərindən danışdınız. Ümumiyyətlə, ilk kompüterin yaradılışından və elektron hesablama maşınlarının təsirlərindən danışdınız. Mən sizə istəyirəm həmin sizin danışdığınız qurğuları, yəni haqqında danışdığınız qurğuları slayt şəklində sizə bir izah edin, göstərin. Demək, dedik ki, uşaqlar, hesablama vasitələri, inkişaf mərhələləri, inkişafı ümumiyyətlə 4 mərhələyə bölünür. Birinci əl ilə işləyən hesablayan vasitələr, ikinci mexaniki maşınlar dövrüdür, üçüncü elektromexaniki maşınlar dövrü, dördüncü isə elektron maşınlar dövrüdür. Demək, birinci mərhələ əl ilə işləyən hesablayıcı vasitələr dövrüdür. Bu, eramızdan əvvəl, demək, 5-ci, 4-cü əsrə təsadüf edir. İlk dəfə əl ilə işləyən hesab qurğusu, demək, Yunanlar tərəfindən yaradılır. Həmin hesab qurğusu ABAC adlanırdı və ABAC sadə əməliyyatları, hesab əməliyyatlarını yerinə yetirə bilirdi. Demək, indi basardakı şəkil sizə tanış gələ bilər. İndi, demək, kiçik yaşlı uşaqlar, hesablamanın təzə başlayan uşaqlar həmin qurğudan, yəni şortkadan istifadə edərək, onun qədərləri toplayıb çıxara bilirlər. Yəni, bu qurğu ilk dəfə eramızdan əvvəl 5-ci, 4-cü əsrdə Yunanlar tərəfindən yaradılır. İkinci dövr dedi ki, mexaniki maşınlar dövrüdür. Mexaniki, yəni avtomatik özü hesablayan qurğular yaradıldı. Və ilk dəfə ilk mexaniki hesablayıcı qurğu 1642-ci ildə fransız riyaziyyatçısı və fiziki Blaise Pascal tərəfindən hazırlanmışdı. Onun hazırladığı qurğu öz adına uyğun olaraq demək Pascalina adlandırılırdı. Sağ tərəfdəki o Pascalinanın şəklidir. Demək, görürsünüz, qurğu, demək, Blaise Pascal 19 yaşında olarkən qurğunu hazırlamışdı. Onun atası uşaqlar vergi işçisi idi və vergi hesabatlarının hazırlanmasında atasının işini asanlaşdırmaq məqsədilə bax bu qurğunu yaratmışdır. Və bu qurğu görürsünüz, çarxlardan ibarətdir və üstdə isə kiçik lövhələrdən ibarətdir, düzdürmü? Yəni, ədədlər qurğuya çarxlar vasitəsilə daxil edilirdi, hesabatların nəticəsi isə o kiçik lövhələrdə əks olunurdu. Yəni, o dövrdə vergi hesabatlarının hazırlanmasında bu qurğuda
müvəffəqiyyətlə istifadə edilirdi. Bəlkə bu qurğunun mənfi cəhəti o idi ki, qurğu ancaq cəmləyici funksiyanı yerinə yetirirdi. Yəni, ədədləri ancaq toplaya bilirdi. Başqa riyazi əməlləri yerinə yetirə bilmirdi. Paskalinodan sonra, bu da Paskalin hazırladı, Paskalin maşınının şəklidir. Paskalinodan sonra Alman alimi Wilhelm Leibniz də özünü mexaniki hesab qurğusunu yaratdı, aritmometrini yaratdı. Onun yaratdığı qurğu Leibniz adlanırdı, Leibniz qurğusu adlanırdı. Və Leibniz qurğusu Paskalinodan fərqli olaraq artıq 4 riyazi əməli yerinə yetirə bilirdi. Yəni, qurğu həm ədədləri toplaya bilirdi, həm çıxa bilir, vurma və bölmə əməllərini icra edə bilirdi. Bu isə Leibniz qurğusunun növbəti şəklidir. Şəkildə gördüyünüz Charles Babbage-in rəsmidir. Deməli, Charles Babbage ingilis professoru olub, riyaziyyatçısı olub. Charles Babbage 1830-cu ildə ilk dəfə olaraq proqramla işləyən hesablayıcı maşının layihəsini hazırlayıb uşaqlar. Onun layihəsinə əsasən hesablama işləri maşınlarda insan əli dəyməyən, yəni proqramla hesablanmalı, işləməliydi və onun bu layihəsi 1830-cu ildə hazırlayıb bu layihəni. Onun layihəsində əsasən uşaqlar, demək, hesab qurğusu proqramla işləməliydi, hesab qurğusunda demək, idarə edici qurğu olmalıydı, informasiyaları yadda saxlamaq üçün yaddaş qurğuları olmalıydı, informasiyaları eymal etmək üçün, çap etmək üçün çıxış qurğuları olmalıydı. Lakin onun dövründə texnologiya zəif inkişaf etdiyi üçün o bu layihəsini reallaşdıra bilmir və onun layihəsi kağız üzərində də qalır. Onun layihəsinə özünün tələbəsi, o Cambridge Universitetinin həm də məcul professor olur. Onun bu layihəsinə proqram ideyasını isə, proqram layihəsinin özünün tələbəsi Alda Lovelace hazırlamışdır və Alda Lovelace tarixdə ilk proqramçı kimi tanınır. Bax, bu Alda Lovelace-in rəsmidir, tarixdə ilk proqramçıdır. Demək, 1946-cı ildə elektron tarixdə uşaqlar elektron hesablama maşınları dövrü başlayır. Elektron hesablama maşınları 1946-cı ildə John von Neumann və onun başçılıq etdiyi alimlər komandasını yaradılır, ENIAC-la başlayır. Demək, bu John von Neumann-dır və arxa şəkildə isə onun yaradığı ilk universal kompüter ENIAC-dır. Görürsünüz, ölçüləri çox böyükdür, təxminən 167 kvadrat metr ərazini əhatə edirdi və hazırlanmasında 18 min elektron lampadan istifadə edilmişdir və bunun nəticəsində də ağırlığı onun təxminən 28 ton idi. Uşaqlar, bu ENIAC Amerika ordusu tərəfindən sifariş verilmişdir və hərbi məqsədlər üçün yaradılmışdır. Demək, John von Neumann müasir informasiya texnologiyasının banisi hesab edilir. Onun yaratdığı ilk universal kompüter ENIAC isə müasir kompüterlərin əcdadı sayılır. Bu isə ENIAC-ın növbəti şəklidir. Demək, uşaqlar, ENIAC-ın yaradılması ilə elektron hesablama maşınlarının inkişaf tarixi başlayır. Elektron hesablama maşınlarının inkişaf tarixi 5 nəsillə bölünür. Nəsillərə adətən element bazalarına görə bölünür. Yəni, birinci nəsil elektron hesablama maşını demək, dedik ki, ENIAC-ın yaradılması ilə başlayır. Element bazası birinci nəsillə elementlərdə elektron lampalarıdır. Sağ tərəfdə şəkildə görürsünüz, elektron lampalarıdır. Demək, birinci nəslin parametrlər barədə mən danışmaq istəyirəm. Demək, burada qeyd etmişəm. Slide-da birinci nəsil elektron hesablama maşınlarıdır. Demək, element bazası elektron lampalarıdır. Kiçik əməli yaddaşa malikdir. Aşağıda hesablama testinə malik idi. Məhsullarlıq çox zəif idi. Demək, element bazası elektron lampalar test sıradan çıxırdı. Demək, Minsk 1, Strela, Ural
elektron hesablama maşınları birinci nesil ehemlərə aiddir. Bu da şəkildə görürsünüz, birinci şəkildə Ural elektron hesablama maşınıdır, ikinci şəkildə isə Strela şəklidir. Ural demək 1955-ci ildə SSRİ-də yaradılmışdır və indiyənə qədər də Rusiyada muzeylərin birində saxlanılır. İkinci nəsil, kompüterlər ikinci nəsil elində, artıq ikinci nəsildən başlayarak uşaqlar elektron hesablama maşınlarının element bazası transistorlar, diodlar, həm yarı keçiricilərdir. Bir diod, bir transistor təxminən 40 dənə elektron lampanı əvəz edirdi və bunun nəticəsində də elektron hesablama maşınlarının qabarət ölçüləri xeyli dərəcə kiçildi. İkinci nəsilin parametrlər barədə mən yazmışam, slide-da göstərim sizə. Demək, ikinci nəsildə artıq yaddaş qurğusu kimi maqnit lentindən istifadə edildi. İkinci nəsil, demək, elektron hesablama maşınlarında artıq alqoritmik dildən istifadə edildi, yəni proqramlaşdırma dilindən istifadə edildi. Məhsuldarlıq, hesablama tezliyi artdı. Yəni, ikinci nəsildən etibarən artıq bir saniyədə 1 milyon əməliyyat icra edə bilirdi. Yəni, ikinci nəsildə ehemlərdə ən əsas dəyişikliklərdən biri də artıq ikinci nəsildən etibarən elektron hesablama maşınlarında mətn informasiyasının elanı mümkün idi. Çünki birinci nəsildə ancaq ehemlər demək, hesablama əməliyyatları icra edir. İkinci nəsildən etibarən mətn informasiyası emal etməyə başladılar. Bu isə ikinci nəsilə aid MINS-22 elektron hesablama maşınıdır. Üçüncü nəsil elektron hesablama vasitələrinin artıq demək, element bazası integral sistemlərdir. Və üçüncü nəsilin element bazısı integral sistemlər və üçüncü nəsilin parametrlər var idi. Yəni, uşaq, demək, üçüncü nəsildən etibarlı uşaqlar artıq elektron hesablama maşınlarında əməliyyat sisteminin istifadəsi reallaşdı. Artıq elmlər elektron hesablama maşınları əməliyyat sisteminin işləyirdi və elmlərdə multi-proqram rejimidir. Yəni, multi-proqram rejimi eyni anda bir neçə proqramın istifadəsi mümkün idi. Hesablama tezliyi artdı, artıq saniyədə 10 milyon əməliyyat oldu və yaddaş kimi maqnit diskindən istifadə edilirdi. Dördüncü nəsil, elektron hesablama maşınlarının element bazası böyük və çox böyük integral sistemləridir. Demək, dördüncü nəsildən etibarən, ehimlərin elektron hesablama maşınlarının qabarət ölçüləri xeyli kiçildi, məhsuldarlıq artdı və hesablama tezliyi cəmiyyəti yüksəldi. Və əməli yaddaş kimi daimi yaddaşdan istifadə edildi, əməli yaddaşdan istifadə edildi. Və dördüncü nəsildə əsas dəyişiklik, kompüterin əsas qurulları bir ana plato üzərində yığılmağa başladı və bunun nəticəsində də qabarət ölçüləri xeyli kiçildi. Və dördüncü nəsildən etibarən uşaqlar artıq təxminən 1980-ci ildən etibarən fərdi kompüterlərin kütləvi istehsalına başlanıldı. İlk fərdi kompüterlər IBM firması tərəfindən istehsal edilirdi və bu kompüterlərdə Microsoft şirkətinin istehsalı olan MS-DOS əməliyyat sistemindən istifadə olunur. Beşinci nəsil kompüterlər isə uşaqlar müasir kompüterlərdir. Yəni, bugün istifadə, hal-hazırda istifadə etdiyiniz kompüterlər və gələcəyin kompüterləri 5-ci nəsil kompüterlara aiddir. Bu isə müasir kompüterlər şəklidir, soyuslu kompüterlər var, notebooklardır, sub-notebooklar, planşet kompüterlər 5-ci nəsilə aid olan kompüterlərdir. Demək, qabarət ölçülərinə və funksional imkanlarına görə isə uşaqlar elektron hesablama maşınları qruplaşdırırlar. Super ehimlər var, böyük ehimlər var, orta ehimlər, kiçik ehimlər və mikro ehimlər var. Və super ehimlər adətən kosmik gəmilərin idarə olunmasında, hərbi müdafiə sənayelərində,
padolunu, böyle hemler, orta hemler, böyle hemler ise mühendiselerde istifade olunur. Mikro hemler ise uşağı, bizim istifade ettiğimiz fərqli kompüterlardır. Mühendis uşağlar kompüterlerin yaranma tarifinden danışdı. Elektron hesablama maşınları nesillerinden danışdı. Bugünkü mövzumuz isə fərqli kompüterlerin, yəni müasir fərqli kompüterlerin texniki təlimatı, hak, müasir kompüterlerin uşaqlar qurğuları iki hissəyə bölünür. Əsas qurğular və köməkçi qurğular. Köməkçi qurğuları həm də periferiya qurğuları deyilir. Əsas qurğular hansılardır? Hansı ki, o qurğularsız kompüteri idarə etmək mümkün deyil. O qurğulara aiddir. Birinci sistem bloku, klaviatura və monitor. Periferiya qurğularına isə əlavə, yəni qoşulan qurğulardır. Kompüterə əlavə qoşulan qurğular, kompüterin əlavə imkanlarını artırmaq üçün qoşulan qurğulardır. Məsələn, proyektor, printer, skaner, plotter, səs gücləndiricilər, qulaqçıqlar, bunlar hamısı artıq periferiya qurğuları sayılır. Birinci əsas qurğulardan danışaq. Kompüterin əsas qurğularından biri də monitordur. Monitorun görürsünüz növləri var, bir neçə növü var. İlk çıxan monitorlar elektron şah borulu monitorlardır. Şəkildə görürsünüz, monitordur. Buna ingiliscə CRT monitorları deyilir. İkinci monitor maye kristal ekrandır, yəni LCD monitorlar var, plazma monitorlar var. Bir də monitorun bir növü touch screen, yəni sensor ekran, əl ilə idarə olunan monitorlardır. Monitorların uşaqlar, parametrlər var, göstəricilər var. Onlar haqqında danışmaq istəyirdim. Monitorun göstəricilərindən biri onun ölçüsüdür. Monitorun ölçüsü, diagonalının ölçüsü, xüsusi ölçü var, düyümlə ölçülür. Bir düyüm 2154 cm-dir. Əgər siz ekranın parametrində düyümlə görürsünüzsə, yəni əsasən düyümlə görürsünüz parametrdir. Yəni 40 düyüm görürsünüz, birinci ekranda 40 düyüm yazılır, ikincidə 32, 21, 14. Yəni bu ekranın, diagonalının ölçüsü, əgər düyümlə verilibsə, yəni o diagonalın ölçüsünü neçə santimetr olduğunu bilmək istəyirsinizsə, onda həmin göstərilən düyümü, məsələn 40 düyümü, buracaq 2,54-də və ekranın diagonalın ölçüsünün neçə santimetr olduğunu tapacaq. Ekranın keyfiyyət göstəricilərindən biri də uşaqlar, piksellərinin sayıdır. Yəni, ümumiyyətlə, monitor üfüqü və şüarlı nöqtələr çoxluğundan ibarətdir və bu nöqtələr çoxluğu piksel adlanır. Bir düymə düşən, yəni 2,54 cm düşən piksellərin sayı isə DPI adlanır. Yəni, piksellərin sayı monitorda nə qədər çox olsa, ekranın keyfiyyət göstərilməsi, yəni ekranın ümumiyyətlə göstərilməsi, yəni təsviri keyfiyyəti bir o qədər də yüksək olacaq. Monitorun müşahidə bucağı, təsvirlərin bir-birini əvəz etmə sürəti də, tezliyi də monitorun keyfiyyət göstəricilərindən biridir. Kompüterin əsas qurğularından biri də klaviaturadır. Klaviaturanın düymələri və uşaqlar 4 qrupa bölünür. Hərf rəqəm olan düymələr, ikinci funksional düymələrdir. Funksional düymələr birinci cərgədə olan düymələrdir. F1-də, F12-yə qədər olan düymələr, funksional düymələr adlanır. Sonra idarə etmə düymələri var. İdarə etmə düymələrinə, məsələn, Enter düyməsidir, Caps Lock düyməsidir, Shift-dir, Space Bar-dır, Backspace düyməsidir və s. Bunlar idarə etmə düymələri adlanır. Dördüncü qrup düymələr isə hərəkət düymələrdir. Aşağıda oxlar şəklində verilən düymələr, onlar hərəkət düymələri adlanır. Kursoru sağa, sola, aşağı yuxarı etmək üçün olan düymələrdir. Demək, kompüterin əsas qrupusu sistem bloku. Sistem bloku içərisində kompüterin daxili qurğuları, vacib daxili qurğularını öz içərisində saxlayan bir qutudur. Sistem blokunun ümumiyyətlə növləri var. İki cür olur sistem blokları. Adətən desktop tipli olur və
Tower tipli sistem blokları var. Desktop tipli sistem bloku stolun üstüne koymak içindir. Tower tipli sistem blokları ise yerden koyulur. Yani yukarıda birinci şekilde desktop tipli sistem blokunun şeklini görürsünüz. Aşağıdaki şekiller ise Tower tipli sistem bloklarıdır. Onlar da bir neçe çoğu, mesela mini Tower'lar var, mini Tower, big Tower sistem blokları var. Şimdi bakalım görelim uşaqlar, sistem blokunun daxilinde ve haricinde hansı qurğular yerleşir? Sistem blokunun daxilinde yerleşen qurğular. Birinci idarə bloku, ikinci əsas yaddaş olan sürət disk, üçüncü disk sürücüsü, dördüncü isə ana plakadır. Sistem blokunun haricində yerleşen nə var? Haricində nə var? Nə yerleşir? Demek power düyməsi yerleşir. Reset düyməsi yerləşir, indikatorlar, disk qurğular və portlar, yuvalar, yəni portlar yerləşir. İkinci sistem blokunun xaricindən danışaq. Xaricində dedik ki, yerləşir disk sürücüsü. Disk sürücüsü CD və DVD disklərini oxutmaq və həmin disklərə informasiyanı yazmaq üçün olan qurğudur. Sistem blokunun xaricində başqa power düyməsi yerləşir, yəni kompüteri işə salmaq üçün olan düymədir. Reset düyməsi yerləşir, əməliyyat sistemini yenidə yükləmək üçün düymədir. O sonra portlar yerləşir, portlar yəni yuvalardır. Yəni bütün qurğular, istər monitor olsun, klaviatura, mouse, printer, bütün qurğular ümumiyyətlə sistem blokuna qoşulur kabellər vasitəsilə. Həmin kabellərin başlıqlarının qoşulduğu yuva, sistem blokuna qoşulduğu yuva port adlanır uşaqlar. Görürsünüz, xaricdə sistem blokunun ön tərəfində bir neçə portlar var. Məsələn, audio portlar var, USB portu var. Sonra sistem blokunun başqa, yəni xaricdən nələr var? Bir indikator var. Olur, adətən indikatorlar, yəni işıqlar. İki indikator olur, adətən sistem blokuyla. İndikatorun biri kompüterin yanında vəziyyətdə olmasını göstərir. Yəni kompüter yanar kimi o indikator yanır. İkinci yanı sönən indikator isə istifadəçinin sərt diskə müraciətini bildirir. Sistem blokunun daxilini görürsünüz, daxilində hansı qurğular yerləşir. Birinci şəkildə sistem blokunun daxili görünüşüdür. Sağdakı şəkildə isə sistem blokunun arxa hissəsidir. Sistem blokunda arxa hissədə portlar yerləşir, girişlər yerləşir. Portlar haqqında da birazdan ətraflı danışacağıq. Demək, sistem blokunun daxilində hansı qurğular yerləşir, onlar haqqında danışaq uşaqlar. Dedik ki, birinci disk sürücüsüdür. Disk sürücüsü CD və DVD disklərini oxutmaq və bu disklərə informasiya yazmaq üçün olan qurğudur. Sonra, qida bloku. Sistem blokunun içərisində vacib qurğulardan biri də demək, qida bloku. Qida blokunun vəzifəsi nədir uşaqlar? Adından da göründüyü kimi, kompüterin qurğularını elektrik enerjisi ilə qidalandıran, elektrik enerjisi ilə təmin edən qurğudur. Qida blokunun əsas funksiyası uşaqlar, dəyişən cəryanı, sabit cəryanı çevirərək kompüterin qurğularına, elementlərinə bağlamaqdan ibarətdir. Çünki razilərdən alınan digər bilmiyi uşaqlar bilirsiniz ki, cəryan dəyişən cəryandır, 220 volt. Amma kompüterin qurğuları isə sabit cəryanla işləyir, sabit gərginliklə işləyir. Yəni, elə qurğu var ki, 5 voltla işləyir, elə qurğu var 3 voltla işləyir, eləsi var 3.3 voltla işləyir. Yəni, o qurğuların hamısına eyni gərginlik verilsə, təbii ki, o qurğular sıradan çıxa bilər. Ona görə qida blokunun əsas funksiyası, əsas vəzifəsi dəyişən cəryanı sabit cəryana çevirərək kompüterin qurğularına paylamaqdır. Demək, qida blokunun başqa sərin keşidi var. Yəni, buna kulyer deyilir. Kulyerin vəzifəsi isə uşaqlar. Sistem blokunun içərisindəki temperaturu sabit saxlamaqdan ibarətdir. Keyfiyyət göstəricisi onun gücüdür. Yəni, qida blokunun gücü nə qədər çox olsa yaxşıdır. Nə qədər çox olsa bir o qədər də qurğunu, çox qurğunu qidalandıra bilər. Sistem blokunun içərisində yerləşən vacib qurğulardan biri də demək, sərt diskdir. Sərt disk nədir? Sərt disk əsas yaddaş qurğusudur. Kompüter 4200, 5
5.400, 7.200, hatta 15.000 dövr edə bilər. Sürətin ölçü vahidi isə RPM-dir. Yəni, əgər sərt diskin parametrlərdir, 15.000 RPM görmüşsünüzsə, bu deməkdir ki, bu sərt disk 1 dəqiqə ərzində 15.000 dövr edir. Bu sərt diskin görünüşüdür. Görsünüz, sağdakı şəkildə görsünüz, sərt disk sərt özü cığırlardan ibarətdir. Cığırlar isə klasterlara bölünür və klasterlar demək, sektorlardan ibarətdir. Bir neçə sektordan ibarətdir. Bir klaster hər hansı 512 bayt informasiya saxlaya bilir. Bu isə sərt diskin sistem blokunun içərisində yerləşdiyi yerdir. Demək, görürsünüz, sərt disk kabel, qırmızı kabel vasitəsilə ana plataya qoşulur. Bu da qoşulma vasitəsi saatıdır. Ana plataya qoşulur. Bir də sərt disk həm də bir kabel vasitəsilə qida blokuna qoşulur. Qida bloku sərt diski elektrik enerjisindən təmin edir. Demək, sistem blokunun içərisində yerləşən əsas elementlərdən biri də ana lövhədir. Ana lövhənin üzərində kompüterin ən vacib qurğuları yerləşir, daxili yaddaşlar yerləşir. Ana lövhənin üzərində nələr yerləşir? Demək, mikroprosesor, əməli yaddaş RAM, daimi yaddaş ROM, keş yaddaş, CMOS yaddaş, register yaddaş, portlar, chipsetlər, kontroller, şəbəkə kartı, video kartı, səs kartı, bunlar hamısı uşaqlar ana plata üzərində cəmləşmişdir, yerləşmişdir. Bu ana platanın şəklidir. Bu isə mikroprosesordur uşaqlar. Mikroprosesor ana platanın üzərində yerləşir. Kompüterin vacib qurğularından biridir. Yəni, kompüterin hətta beyni sayılır. Beyni də deyilir mikroprosesora. Mikroprosesor kiçik olmaqla baxmayaraq, kompüterin bütün işini idarə edir. Eyni zamanda demək, informasiyaların kodlaşdırılması, yəni sıxınlarla birlə şəklində kodlaşdırılması və həmin mikroprosesorda həyata keçirilir. Sağ tərəfdə gördüyünüz isə mikroprosesorun arxa hissəsidir. O registri görsünüz, mikroprosesorun arxa hissəsi oyunlardan ibarətdir. Bu oyunlar registri yaddaş adlanır uşaqlar. Registri yaddaş, daxili yaddaşlar sırasındadır, yəni daxili yaddaş hesab edilir və daxili yaddaşlar içərisində ən sürətli yaddaş növüdür. Bütün informasiyalar həmin bu registri yaddaşda emal olunur, kodlaşdırılır, sıfırlarla və birlər şəklində. Demək, şəkildə gördüyünüz, mikroprosesor Intel firması tərəfindən istehsal olunmuşdur. Ümumiyyətlə, Azərbaycanda satışda olan kompüterlərin əksəriyyətinin, yəni firması, mikroprosesorun firması Intel firmasıdır. Intel firmasının Core nəsli prosesorlarından istifadə olunur ən çox. Core i7-dir şəkildə gördüyünüz Core i7 nəsli prosesordur. Core i3 olur, i5 var, i7, i8 vs. Demək, prosesorun uşaqlar, əsas göstəriciləri var. Keyfiyyət göstəriciləri var. Bu həm də kompüterinizin keyfiyyət göstəriciləridir. Yəni, məsələn, kompüter almaq istəsə, əsas kompüterin keyfiyyət göstəricilərindən biri mikroprosesorun sürətidir. Mikroprosesorun sürəti nədir? Yəni, vahid zaman ərzində mikroprosesorun emal edə biləcəyi əməliyyatların sayıdır. Bu, mikroprosesorun sürəti adlanır. Mikroprosesorun sürəti tak tezliyi adlanır uşaqlar. Tak tezliyi adlanır və ölçü vahidi megahertz və gigahertzdir. Bax, Core i7 nəsli prosesorlarda sürət təxminən 4 gigahertz olur. Mikroprosesorun başqa göstəricilərindən biri də onun bərabərliyidir. Bərabərliyi nədir? Yəni, bir tak tezliyi ərzində prosesorun emal etdiyi bitlərin sayıdır. 32 bit olur, 64 bitlik mikroprosesorlar mövcuddur. Yəni, 64 bitdirsə, mikroprosesor bu deməkdir ki, bir tak tezliyi ərzində 64 bit informasiyanı emal edə bilir. Əmrlər toplusu və keş yaddaşın birinci
eşyadaşın təcmi də mikroprosesorun keyfiyyət göstəriciklərinə sayılır. Sonra, ana plata üzərində yerləşən vacib qurumlardan biri də əməli yaddaş RAM-dır. Əməli yaddaş RAM demək daxili yaddaşdır, müvəqqəti yaddaşdır, operativ yaddaşdır. Yəni, RAM informasiyalar həm RAM-a yazmaq olur, həm də yaddaşdan informasiyalar oxunur. Demək, RAM deyir ki, demək müvəqqəti yaddaşdır. Niyə görə müvəqqətidir? Uşaqlar, RAM-da informasiyalar ancaq kompüter açıq olanda gəlir. Kompüteri söndürdük, RAM-da heç bir informasiya qalmır. RAM həm də elektrik enerjisindən asılı olan yaddaşdır. Nə deməkdir elektrik enerjisindən asılı olan yaddaşdır? Məsələn, əgər biz hansısa bir mətni Word proqramında və mətni yazdığımız zaman birdən elektrik enerjisi kəsilir. Elektrik enerjisi kəsildikdə bizim yazdığımız mətn təbii ki, yaddaşda qalmayacaqdır. Yəni, sinirlər. O nəyə görədir? Çünki RAM müvəqqəti yaddaşdır. Yəni, RAM-da olan məlumatlar ancaq kompüter açıq vəziyyətdə olarkən olur. RAM həm də operativ yaddaş deyilir buna. Niyə görə? Çünki kompüter yandırılandan söndürülənə qədər işləyən yaddaşdır. Növbəti yaddaş isə, demək, daimi yaddaş ROM-dur. Bu da ana plata üzərində yerləşir. ROM daimi yaddaşdır. ROM-da informasiyalar ancaq kompüter istehsal olunan zaman tablo yazılır, sürü proqramlar yazılır və adi istifadəçi onu dəyişə bilməz. İstifadəçi nə ROM-a əlavə informasiya yaza bilər, nə də informasiyanı silə bilər. ROM-da adətən uşaqlar iki proqram saxlanılır. Demək, BIOS proqramıdır və POS proqramıdır. BIOS proqramı nədir? Kompüter yandıran kimi əməliyyat sisteminin xarici yaddaşdan RAM-a yükləyən proqram BIOS adlanır. POS proqramı isə uşaqlar testləşdirici proqramdır, diagnostik proqramlara aiddir. Yəni, necə testləşdiricidir? Yəni, kompüter işə düşən kimi hələ əməliyyat sistemi yüklənməmişdən qabaq və POS proqramı işə düşür və kompüterin bütün qurğularını, elementlərini testləşdirir, cəhd edilir. Əgər kompüterin hər hansı bir qurğusunda problem varsa, o POS proqramı onu aşkarlayır və siqnallar şəklində, demək, kodlar şəklində istifadəçiyə göstərir. Növbəti yaddaş, keş yaddaş, bu da ana plata üzərində yerləşir. Keş yaddaş, demək, RAM-a köməkçi yaddaşdır. Keş yaddaş, RAM-la prosesor arasında daim informasiya mübadiləsi edir. Keş yaddaşın özünün səviyyəsi var. Görürsünüz, birinci səviyyəli keş yaddaş, ikinci səviyyəli keş yaddaş. Birinci səviyyəli keş yaddaş mikroprosesorun daxilində yerləşir. Ən sürətlisidir, tutum baxımından isə kumu azdır. İkinci səviyyəli keş yaddaş isə sürəti birinci səviyyəli keş yaddaşdan zəifdir. Tutum baxımından isə birinci səviyyəli keş yaddaşdan çox informasiya tuta bilir. Demək, sinus yaddaş. Sinus yaddaş da ana plata üzərində yerləşir. Sinus yaddaş özünün batareyası olan yaddaşdır. Sinus yaddaşın funksiyası kompüterin tarixini, kalendarını, saatini, ümumiyyətlə konfigurasiyanı tənzimləyən yaddaşdır. Biz uzun müddət kompüter açmasaq, yəni istənilən vaxt kompüter açanda kompüterin tarixi, saatı düzgün göstərir. Bu nəyin hesabındadır? Bu sinus yaddaşın batareyası hesabındadır. Yəni sinus yaddaşın batareyası kompüter açıq olan vaxt özünə elektrik enerjisi yığır və uzun müddət kompüterin konfigurasiyasını tənzimləyir. Yəni, əgər kompüterimizdə vaxt, tarix, kalendar, saat düzgün göstərmişsə, o deməkdir ki, sinus yaddaş sıradan çıxıb və əgər sinus sıfırlanarsa, kompüterin tarixi, kompüter nə vaxt zavodda istehsal olunubsa, həmin tarixi göstərəcək. Ana plata üzərində yerləşən vacib qurğulardan biri də kontrollerdir. Kontroller bir mikroskendir. Kontroller kompüterin xarici qurğularını idarə edir.
Ana plat üzerinde yerleşen vacib kurulardan biri de demek, video kartı. Video kart ekrana görüntünü etmek için olan kurudur. Yani monitorla mikroprosesör arasında demek, yerleştirilir ve monitora görüntü video kart vasıtasıyla ötürülür. Ses kartı da demek, sesin kompütöre giriş ve çıkışını təmin edən qurğudur. Ses kartı həm çevirici qurğudur. Yəni analog informasiyanı rəqəmsala çevirir və rəqəmsalı analoga çevirən qurğudur. Məsələn, şəkildə görürsünüz, analog informasiya uşaqlar mikrofon vasitəsilə ses kartına daxil olur və ses kartında çevrilir rəqəmsal informasiyaya və sıfırlar və birlər şəklində kompüterin yaddaşında saxlanılır. Hansısa musiqi faydalı uşaqlar səsləndirmək lazım gəldikdə isə uşaqlar. Demək, yenə əksinə, yəni yaddaşda saxlanılan, demək, rəqəmsal fayl kimi saxlanılan musiqi faylı, audio fayl daxil olur səs kartına, səs kartında çevrilir, demək, analog siqnala və ötürülür səs ucalıcılara. Ana plata üzərində yerləşən qurğulardan biri də demək, şəbəkə kartıdır. Şəbəkə kartı isə kompüterin şəbəkəyə qoşulmasını təmin edir. Chipsetlər. Chipset nədir? Ümumiyyətlə, chipset uşaqlar. Ana plata üzərində yerləşən qurğuların informasiya mübadiləsi, yəni axınını, informasiyanın axınını, istiqamətini, yəni tənzimləyən bir mikrosxemdir. Ümumiyyətlə, ana plata üzərində iki cür, iki əsas. Yəni chipset olur, bir şimal körpü deyilir buna, bir də cənub körpü deyilir. Şimal körpü görürsünüz, mikroprosesorun adətin yanında yerləşir, mavi rəngi də kvadrat çiftdir. Şimal körpüyə demək, üç əsas qurğu qoşulur, əməliyyat daşıran prosesor və video kart şimal chipsetə qoşulur və şimal körpü bu üç qurğu arasında informasiya mübadiləsini təmin edir. Və şimal körpü eyni zamanda o qurğuları cənub körpünün qurğuları ilə da əlaqələndirir. Cənub körpüyə isə uşaqlar kontrollerlər, portlar və sərt disk qoşulur. Və bu qurğular arasında informasiya mübadiləsini təmin edir. Slotlar, slot nədir? Ana platlar üzərində olan yuvalardır. Bir çox qurğular, demək, ana plata üzərində həmin slotlara otuzdurulur, yəni bərkidilir. Sağdakı şəkildə mavi rəngində olan slot buranın slotudur, yəni əməliyyat daşıran həmin slota bərkidilir. Soldakı şəkildə isə sarı rəngində görürsünüz, EGP slotudur. Qırmızı rəngində PCI Express slotudur. Bu slotlara isə video kart, səs kartı, tümür kartı, şəbəkə kartı qoşulur. Sonra portlar, ana plata üzərində olan vacib qurğulardan biri də portlardır. Port nədir? Bayaq dediyimiz kimi uşaqlar, bütün qurğular, istər əsas qurğular olsun, istər periferiya qurğular olsun, hamısı sistem bloka, girişlər portlar vasitəsilə qoşulur. Bu portlar, müxtəlif portlar var. Sistem blokunun arxasında baxsanız, həmin portları görə bilərsiniz. Bəzi portlardan danışacağım. Məsələn, PSK portu var. PSK portu sol tərəfdə portdur, sağ tərəfdə isə onun birləşdirici naqlidir. PSK portu əvvəllər klaviatura və mouse-u sistem bloka qoşmaq üçün istifadə edilirdi. Bənövşəyi rəngində portla klaviatura qoşulurdu, yaşıl rəngli portla isə mouse qoşulurdu. Amma hal-hazırda bu portdan istifadə edilmir, çünki müasir klaviaturalar və mouse-lar artı USB portu vasitəsilə qoşulur. Bu isə uşaqlar LPT portudur. LPT portu 25 pinli portdur, paralel portdur. Pin nədir? Sol tərəfdəki şəkildə bu portun özüdür, sağ tərəfdəki isə onun birləşdirici naqlidir. Sol tərəfdəki şəkildə mavi hissənin içərisində görürsünüz, boyutlar görürsünüz. Həmin boyutlar pin adlanır. Yəni, informasiyalar həmin pinlər vasitəsilə qurğuya daxil olur, sistem bloka daxil olur. Yəni, bu portun bir pini təxminən 8 bit, 1 saniyə ərzində 8 bit informasiyanı ötürə bilir.
Bu borddan hal-hazırda az istifadə olunur. Əvvəllər isə printer və skaner kimi qurğular port vasitəsilə sistem bloka qoşulurdu. Müasir printerlər və skanerlər artıq yüzlü port vasitəsilə sistem bloka qoşulur. LAN portu və onun birləşici naqli LAN portu kompüterin şəbəkəyə qoşulmasını təmin edir. Bu isə audio portlardır. Audio portlar səsin kompüterə giriş çıxışını təmin edir. Səslə bağlı bütün qurğular, yəni istər qulaqçıq olsun, istər səs ucaldıcılar, qarnitur, demək, mikrofon, bunlar hamısı bax səs qurğu, audio portlar vasitəsilə sistem bloka qoşulur. Bu isə media portudur uşaqlar. Media portu görüntü portudur. Monitorla video kartı birləşdirir. Başqa görüntü portundan HDMI portu var. Bu isə müasir portdur. HDMI portunun video portundan fərqi odur ki, HDMI portu görüntü ilə bərabər səsi də ötürə bilir. Bu isə USB portudur uşaqlar. USB portu müasir portdur. İndiki qurğuların əksəriyyəti artıq bu USB portu vasitəsilə kompüterə qoşulur. USB portunun üstünlüyü onun sürətidir. Yəni, informasiya mübadiləsi daha sürətlə gedir USB portunda. Bundan başqa onun başqa bir xüsusiyyəti var ki, USB portu həm də qoşulduğu qurğunu elektrik enerjisi ilə təmin edir. Məsələn, görürsünüz aşağıdakı şəkildə notebooka telefon qoşulub uşaqlar. Və həm kabel vasitəsilə, yəni qoşulub, USB kabeli vasitəsilə telefon qoşulub notebooka, həm informasiya mübadiləsi gedə bilər, yəni telefondan hansısa bir fayl notebooka, notebookdan telefona ötürülə bilər, həm də qurğu, yəni kompüter, telefon kompüterdən elektrik enerjisi alır. Bu isə USB-nin versiyalarıdır uşaqlar. İlk versiyası demək 1.0-dır. Müasir versiyalar isə 3.1-dir. Yəni 3.1 versiyasında sürət 1 saniyədə təxminən 10 gigabitdir. İndi isə uşaqlar, danışdığım qurğuların sistem blokunun içərisində necə yerləşdiyini video rolikdə bəyanlı olaraq altıdır. Ama dövme. Sen
əməli yaddaşla, operativ yaddaş, ana lövhə üzərində, bayaq dediyimiz kimi, özünün slotu var, kendi yuvası var, o slota dərk edilir. Bu isə uşaqlar video kartı. Video kart, ana kartı üzərində özünün slotu var. Adətən EGB, PCI, PCI Express portlarına dərk edilir. Kompüterin, fərqli kompüterlərin əsas qurğularından danışdı uşaqlar. İndi isə periferiya qurğularından bir ümumi məlumat verir. Periferiya qurğuları dedi ki, kompüterin əlavə imkanlarını artırmaq üçün kompüter qoşma qurğulardır. Periferiya qurğularına, məsələn, bir neçəsinin adını qeyd eləmişəm. Burada skaner, mikrofon, səs ucaldıcılar, plotter, proyektor, web kamera, modem, hansı periferiya qurğuları adlanır. Ümumiyyətlə, periferiya qurğuları həm də demək, üç cür qruplaşdırılır. Daxil etmə qurğuları var, xaric etmə qurğuları var. Bir də həm daxil etmə, həm xaric etmə qurğuları. Daxil etmə qurğuları nədir? Uşaqlar, əgər qurğu informasiyanı istifadəçidən alıb kompüterə ötürürsə, bu daxil etmə qurğusudur. Yox, əgər qurğu informasiyanı kompüterdən istifadəçiyə ötürürsə, bu xaric etmə qurğusudur. Elə qurğular var ki, uşaqlar, informasiyanı həm kompüterə daxil edir, həm də kompüterdən xaric edir. Bunlar isə həm daxil etmə, həm xaric etmə qurğuları adlanır. Və xaric etmə qurğularına danışaraq, xaric etmə qurğuları, demək ki, burada qruplaşdırmışam xaric etmə qurğuları, məsələn, proyektor, monitor, plotter, printer, məsəl ucaldıcılar, bunlar xaric etmə qurğularıdır. Monitor haqqında danışdıq, yəni informasiyanı, kompüterdə olan informasiyanı istifadəçiyə göstərən, təqdim edən qurğudur, çıxış qurğusudur. Printer, bu da xaric etmə qurğusudur, yəni kompüterdə olan informasiyanı kağız üzərinə çap edən qurğudur. Mən müasir kompüter printerlərinin şəkillərini burada yığmışam. Lazer printerlər var, şınlarlı printerlər. Sonuncu termiki printerlərdir, yəni çək çıxarmaq üçün olan printerdir. 3D printerləri var. 3D printerləri digər printerlərdən fərqlənir uşaqlar. Bayaq göstərdiyim printerlər ancaq informasiyanı kağız üzərinə çap edir. 3D printerləri isə, demək, 3D printerlərində onlar ancaq hansısa bir fibrun, hansısa bir suviniri və yaxud nəşət əşyasını yəni, istehsal edir. Onların fibrun maketi, dizaynı kompüterdə 3D proqramı ilə hazırlanır və 3D printerlər isə onları belə istehsal edir.
Sonra çıkış kurgularından bayektir. Bayektir de çıkış kurgusudur. Yani kompüterde olan informasyonu daha büyük kütleye çaktırmak için olan kurgudur. Sonra blogger kurgusu. Blogger kurgusu da çıkış kurgusudur. Blogger iri plakatları, iri hacimli plakatları, şekilleri, haritaları çıkartmak için olan kurgudur. Daxilikmə qurğularından danışaq. Daxilikmə qurğuları hansılardır? Mən burada qurğulaşdırmışam şəkilləri. Daxilikmə qurğuları, demək, mouse-dur, digitalizer-dir, scanner-dir, mikrofon, klaviatura, web kamera. Bunlar daxilikmə qurğuları sayılır. Çünki bunlar informasiyanı istifadəçidən alıb kompüterə ötürən qurğulardır. Məsələn, mouse dedik ki, daxilikmə qurğusudur. Çünki siqnalları kompüterə ötürən qurğudur. Mouse-un görürsünüz, bir neçə növləri var. Standart mouse-lar var, trackball var, pen mouse var, yəni notebooklarda istifadə olunan mouse-dur. Sonra klaviatura, klaviatura haqqında bayaq danışdıq. Klaviatura da daxil etmə qurğusudur. Fikrimizdə olan informasiyanı kompüterə daxil edən qurğudur. Klaviatura. Sonra skaner, skaner də daxil etmə qurğusudur. Skaner kağız üzərində olan informasiyanı qrafik şəkildə, fayl şəklində kompüterə daxil edən qurğudur. Skanerin növləri var uşaqlar. İşləmə prinsipinə görə iki cür olur. Yəni sol üstü skanerlər var. Sol tərəfdə olan sol üstü skanerin şəklidir. Bu skanerlər adətən iş yerlərində və evlərdə istifadə olunur. Sağ tərəfdəki skaner isə əl ilə işləyən skanerdir. Əl ilə işləyən skaner barkod toxuyucusudur. Yəni marketlərdə kassaların əlində görə bilərsiniz. Yəni kassalar manu üzərində, barkodun üzərində durur. Skaneri və skaner barkodu oxuyaraq manu qiymətini kompüterə daxil edir. Yəni skaner daxilinə qurulur. Sonra digitalizer, digitalizer də daxil etmə qurulusudur. Özünün xüsusi qələmi var. Yəni, əsasən çəkiləcəklərin çəkilməsi üçün rəssamlar, dizaynerlər bu qurğudan istifadə edirlər. Sonra Twitter, Twitter də daxil etmə qurğusudur. Twitter xarici Twitter də olur. Kompüterin daxilində yerləşdirilən Twitter də var. Twitter uşaqlar. Demək, televiziya kanallarını kompüterdə izləmək üçün olan qurğudur. Daxil etmə qurğusudur. Mikrofon, mikrofon da daxil etmə qurğusudur, çünki səs informasiyasını istifadəçidən alıb kompüterə ötürən qurğudur. Bir də dedik ki, uşaqlar, qurğular həm daxil etmə, həm xaric etmə ola bilər. Ümumiyyətlə, əgər qurğu informasiyanı həm daxil edirsə kompüterə, həm xaric edirsə, o qurğu həm daxil etmə, həm xaric etmə qurğusu adlanır. Daxil etmə, xaric etmə qurğularını isə o şəkildə gördüyünüz qurğulara aiddir. Birinci modem. Modem də informasiyanı həm kompüterə daxil edir, həm də informasiyanı kompüterdən xaric edir. Sonra sensor, ekran, monitor. O da həm daxil etmə, həm xaric etmə qurğusudur. Adi monitorlar ancaq çıxış qurğusudur, yəni xaric etmə qurğusudur. Ancaq sensor ekranlar uşaqlar həm daxil etmə, həm xaric etmə qurğusu sayılır. Çünki informasiyalar sensor ekranla həm kompüterə daxil etmə mümkündür, həm də xaric etmə. Sonra faks aparatı. Faks aparatı da həm daxil etmə, həm xaric etmə qurğusudur. Faks qurğusu ilə həm informasiyalar göndərilə bilir, həm də qəbul edilə bilir. Bir də printer plus scanner aparatıdır. Buna kombayn da deyilir. Bu bir neçə qurğunu özündə birləşdirir. Yəni bunda həm kserokopiya aparatı var, həm skaneri var, həm printeri var. Yəni printer bilirsiniz çıxış qurğusudur, skaner isə daxil etmə qurğusudur. Yəni bu iki qurğu bir yerdə olanda, bir qurğunun içərisində yerləşdiriləndə onun həm daxil etmə, həm xaric etmə qurğusudur. Qarnitur da həm daxil etmə, həm xaric etmə qurğusudur. Qarnitur nədir? Yəni mikrofonu olan qulaqçı. Belə uşaqlar, elm özümüz bu qədər. Mən də sizə sual verəcəm. Ümumiyyətlə, kompüterin qurğuları kim deyər? Necə qurğular?
aslında böyle? Sert diskinleşir, anaplata ve qida bloku yerleşir. Qida bloku kompüterin daxilindəki qurğuları elektrik enerjisi ilə təmin edir. Sert disk kompüterin aşağıda əsas yaddaş qurğusudur. Anaplatan daxilində isə yerleşir. Микропроцессор, дальше рамлядаш, ромлядаш, 11 часов ровно. Идет компьютер наш, сорт-квадрат, микроядаш. Микропроцессор, компьютер, бейлин сабады. Микропроцессор не жулю, компьютер бейлин. Yani bütün информация вахамсы, арсы ема олдук. Микропроцессор, да, бейлин исер, микропроцессор арасында бейгистер яхтачка, ема олдук, бұл Eyləş. Bəs, uşaqlar, qurğular ümumiyyətlə həm də dedik ki, üç cür qruplaşdırılır. Daxil etmə qurğular var, xaric etmə qurğular var və həm daxil etmə, həm xaric etmə qurğular var. Düzdür mü? Daxil etmə qurğularına hansı layiqdir? Mən daxil etməyə klaviatur, maus, skaner, xaric etməyə printer, proyektor, səs ucaldıcı, monitor. Həm xaric etmə, həm daxil etmək isə garnitur, kombine və modern. Modern və həm informasiyanı daxil edir kompüterə bunlar, qurğular həm də informasiyanı xaric edir. Hala, mən ikisində testlər verməsini də edinirəm. Apar verəz, testləri necə həll edəcəksiniz. Kompüterlər hansı arxitekturaya əsaslanır? Bəli. John von Neumann arxitekturasına əsaslanır. Bəli. Sonra kompüterin daxili qurğularının bir ana plata üzərində cəmləşməsi neçənci nəsildən etibarən oldu? Bəli, 4-cü nəsildən etibarən kompüterin əsas daxili qurğuları bir ana plata üzərində cəmləndi. 1946-cı ildə yaradılan ilk kompüter necə adlanırdı? ENIAC adlanırdı. Demək, biri xaric etmə qurğusudur. Demək, variantlarda var digitizer, mikrofon, web kamera, skaner və plotter. Plotter çıxış qurğusudur, yəni iri plakatlar, şəkillər, xəritələr. Demək, həmin plotter qurğusuna çap olunur. Hello uşaqlar, bugünkü dərsimiz bu qədər. Biz sizinlə fərdi kompüterlərin əsas və köməkçi hissələrini pedagogiya qoşulmasına keçdik. Və gələn dərs bu mövzuna da öyrənəcəksiniz və mən sizə tapşırıq olaraq nə verəcəm? Hələniz uşaqlar, hər tələbə bir qurğu haqqında informasiya toplayacaq. İnformasiya toplayın, haqqların araşdırın və təqdimat hazırlayın. Bu sırada bu cərgədə, birinci cərgədə oturan tələbələr, siz kompüterin əsas qurğular haqqında təqdimat hazırlayacaqsınız. Kompüterin əsas qurğuları hansıdır? Monitor, sistem blokun, klaviatura, sistem blokun içərisindəki olan vacib qurğular. Hələniz bir qurğuları götürəcəksiniz və onun haqqında informasiya toplayacaqsınız və gələn dərs bunu biz sizinlə müzakirə edəcək. Bu cərgədə oturan tələbələr isə çıxış qurğuları haqqında informasiya toplayacaq. Çıxış qurğuları hansıdır? Bizə plotter var, printerdir, monitordur, bunlar çıxış qurğularının düzdür. Hələniz bir qurğu haqqında informasiya toplayırsınız, axtarın, internetdə araşdırın.
Mesela bunların parametreler var, onların keyfiyet göstericiler var. Onlar hakkında məlumat topluyorsun. Bu sırada oturan uşaqlar ise demek daxil etme qurğuları hakkında informasiya topluyor. Daxil etme qurğuları, mesela birinci skaner hakkında, birinci digitalizer hakkında, birinci web kamera, mikrofon, bunların keyfiyet göstericileri barədə informasiya topluyorsunuz ve gələn dərs bunları sizinle müzakirə edəcək. Oldu uşaqlar. Sağ olun. Sağ olun. Sağ olun uşaqlar. Sağ olun.